Axşamınız xeyir olsun istəkli tamaşaçılar. Taleh Yollar proqramı yenidə efirdədir. Bilirsiniz ki, biz verilişimizdə sizi yalnız incəsənət xadimləri ilə deyil, eləcə də elm xadimləri ilə görüşdürürük. Onların maraqlı taleh yollarına nəzər salırıq, yaşadıqları ömür səhvələrini bir-bir vərəqləyirik. Bugün də bizim qonağımız var. Mən istərdim ki, bu qonağımızı sizə təqdim edim. Bizim bugünkü qonağımız fəlsəfə elmləri doktoru Professor Yusif Rüstəmovdur. Beləliklə, əziz tamaşaçılar, bir də qonağımı sizə təqdim edirəm, daha ətraflı. Yəni, bugünkü qonağımız Fəlsəfə və Siyasi Hüquqi Tədqiqatlar İnstitutunun direktoru, fəlsəfə elmləri doktoru Professor Yusif Rüstəmovdur. Yusif bəyim, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Yaxşıyam, şikayətim yoxdur. Tək ki, həmişə yaxşı olasınız. Yusif müəllim, sizi tamaşaçılara yaxından tanıtmaq üçün mən istərdim ki, ənənəvi suallarımızdan birini verim sizə. Yusif Rüstəmov harada doğulub, harada boya başa çatıb? Bax, bu haqda zəhmət olmasa. Mən 72 il bundan əvvəl Qazax şəhərində anadan olmuşam. Gəncliyim orada keçib. İndi də qohumlarımın əksəriyyəti Qazaxda yaşayırlar. Mən lakin birinci sinifi Qazaxda oxumamışam. Atam o repressiya təqib olunurdu, vəziyyəti yaxşı deyil idi. Əks inqilabda ittiham edirdilər. Yaxşı ki, sonradan şu sübut olunmadı, iftirə olduğu məlum oldu. Lakin təqib olunurdu. Ona görə də atam məni və məndən kiçik qardaşımı götürüb anamla bir yerdə Ermənistanda qohumlarımız var idi. İndiki Krasnoselsk rayon deyirlər. Əvvəllər isə Rusiya imperiyası vaxtında, Xalq Cümhuriyyəti vaxtında Qazaq uyezdi olub olurlar. Sonradan Sovet vaxtında nə isə Ermənistanda qaldılar həmin yerlər. Bir il yarım biz orada yaşayası olduq. Məndən böyük qardaşım, bacım, əmimin himayəsində Qazaqda qaldılar. Biz o qohumların yanında orada olduq. Birinci sinifə mən orada getdim. Mənim xalam oğlu mənim birinci sinifdə oxuddu. Mənim 5 yaşım var idi, apardı. Məktəb əkinə elə belə məşğuliyyət üçün gördü, oxuyuram, dedi, elə yaxşıdır, qoy oxusun. O, istərsə 7 yaşında uşaqlar idi. Orada birinci sinifi qurtardım. Təbii ki, sonra qayıtdıq Qazaqa yenə vəziyyət nisbətən sabitləşmişdi, nisbətən. Qayıtdıq, orada mən davam elətdirdim təhsilimi. Qazaq bir nömrəli şəhər orta məktəbini, bizim hamımız, ailəmiz orada təhsil almışıq. İki qardaşlar, atamla əmim, hərəsinin 6 uşağı, biz bir ailədə yaşayırdıq. Maşallah. Hamımız bir yerdə. Onda siz də 6 uşaq olmuşsunuz ailədə. Biz də 6 olduq, əmim gil, ancaq biz elə qarışıq idi. Heç qonu qonşular da çox vaxt qarışdırırlar, hansı doğma tam sən uşağıdır. Məsələn, bir misal çəkim, əmimin oğlu, böyük oğlu, atam ki, biraz gec oldu. Atam onu öz adına yazdı, Əhməd Rüstəmov. Sonralar Azərbaycanda Səhiyyənin təşkilatçılarından biri oldu, uzun illər baş həkim. Sonra Səhiyyə Nazirinin 14 il birinci müavini işlədi Əhməd Rüstəmov. İndi yaşlaşmış adamdır, pensiyadadır. Rəsmi sənətdə məsələ mənim qardaşımdır, əslində əmim oğlu olmuşdur. Biz bir-birimizdən ayrı deyildik. Məktəbi bitirəndən sonra bir nömrəli şəhər orta məktəbini, mən Bakı Dövlət Universitetinin 49-cu ildə, o vaxt Azərbaycan Dövlət Universiteti deyirdilər, onun fəlsəfə bölməsinə daxil oldum. Soruşa bilərsiniz ki, mən necə seçdiyim? Heç 16 yaşında bir gənc. Çox qəlibədir, Yusif mənim. Məsələn, 16 yaşında, onda sizdə demək olar ki, yeni yetmə dövrü olub. Nə yaxşı, başqa sahəyə yox, ancaq fəlsəfəni seçdiniz? Çox maraqlı sualdır. Bu sualı mənə verirlər tez-tez. Burada ola bilsin ki, bu bir təsadüfdür. Ola bilsin, hansı bir ilahi zərurət də burada olubdur. Çünki hələ mən 7-ci, 8-ci sırfda oxuyanda bir məşhur tarix müəllimiz var idi. Qazaqda bunu hamı tanıyır, yad edir. İndi də Əhməd müəllim deyərdilər. Mən mübahisə edirdim müəllimlə. Bəzən o hisslənirdi. Sonra adət eləmişdi, özün də xoşuna gəlmə. Filosofluq eləmə, dayan görək. Mən bir 13-14 yaşım olanda, bax, belə də deyirdi. Bir
Məndən xeyli böyük, ancaq sonra biz dostluq elədik. Bir, o vaxt üçün 4-5 yaş çox, 3-4 yaş çox böyük yaş hesab olunurdu. Məsə təsəvvür edin, 16 yaş, bir də 19-20 yaş. Fərq böyük olurdu. Murad Vəkilov deyilən Səmətrunun qohumlarından, yaxın qohumlarından idi. O fəlsəfə də oxuyurdu. Gəlib bizə danışırdı Heydər Hüseynov belə, bu kitab belə. Biraz da onun təsir oldu Bərkədə. Ancaq atam istəyirdi ki, mən həkim olum. Mənim özüm də biraz marağım var idi. Xüsusi hazırlaşmışdı orta məktəbdə bu qəbul imtahanlarına. Sonra birdən qəflətən, birdən qərar qəbul edəndə ki, mən fəlsəfəyə gedirəm, atam etiraz eləmədi. Dedi, məsləhət görürəm, həkim ol. Əgər istəmirsən, həvəsin oradır, get. Atam ibtidai təhsilli, savadı nisbətən az olan adam, çox maarifpərvər insan idi. Qəzetləri buraxmırdı, ədəbiyyatı yaxşı bilirdi, xüsusən bu şifahi, folkloru gözəl bilirdi, Aşıq Ələsgər əzbərdən deyərdi. Xüsusi maraq göstərirdi, bizim üstümüzdə dururdu. Qardaşının uşaqları da, biz də. Elə oldu ki, biz 12 nəfər hamımız ali təhsil aldıq. Atam hər həftə gəlib bizi yoxlayardı, müəllimlərdən soruşardı. Mənim uşaqlarım necə oxuyur? 12 nəfərə deyirdi mənim uşaqlarım, qardaşım uşaq, özünə kiçik qardaş uşaqlar. Beləliklə, mən gəldim, fəlsəfə şöbəsinə qəbul oldum. 49-cu il idi, deyərsiniz ki, bir də o vaxtı konkurs belə, yox, müharibə qurtarmışdı, 1-3-4 il idi. Müharibədə olub qayıdan gənclər var idi. Məsələn, bizdən oxuyurdu müharibə iştirakçıları. Mən 16 yaşında uşaq, bir müharibə iştirakçısı, ordenli, medallı belə insanlar da bizdən oxuyurdu. Çox axın əmələ gəlmişdi. Məsələn, bir yerə birdən 4-5-6 nəfər imtihan verirdi. Özə bilikli gənclər. Bəli, bilikli gənclər və seçim də çox ciddi aparılırdı. Da başqa yollar axtarmaq, tanışlıq, dostluq filan belə şeylər də olmurdu. Nəsə, mən qəbul olundum. Oranı da qurtardım 54-cü ildə, 1954-cü ildə bitirdim. Əlanan oxudum əsasən, hərdən bir yaxşı da alırdım. Əsasən əli oxuyurdum. Sonra aspirantura getmək o dövrdə fəlsəfə ixtisası üzrə çox müşkül bir məsələ idi. Gərək partiyanız olaydı. Son illərdə, məsələn, 70-80-də tələbələri sayla norma qoydular ki, bu qədər adamı partiya qəbul edin. Onda isə bizim vaxtımızda çox çətin tələbəni demək olar ki, qəbul etmirdilər. Nadir hallarda. Aspirantura getmək üçün gərək partiyanız olaydı. Partiyanız olmaq da asan iş deyil. Çox çətin iş. Qurtarında bizim əksəriyyətimizi rayonlara tarix müəllimi göndərdilər. Orada da SSR tarixi deyilən fən var idi. Fəlsəfə fakültəsində biz SSR tarixini bir semestr, bir abzor, icmal kimi bir keçmiş. Ancaq təbiətşünaslıq tarixini 3 semestr. Gedəsi olduq nəsə rayona. Mənim də bir göndəriş verdilər Saatlı rayonunun Krasnesez kəndində. Böyük bir Rus kəndi idi. İndi deyə sonra Qaranuru deyərlər o kəndə. Çox böyük kənd idi. Ruslar yaşayırdı orada. Ora göndərəsi oldular tarix müəllimi. Müəllim çatışmırdı. Mənə deyirlər, Rusça dərs deməlisən. O vaxtda dərsliklər az idi. Bəzi dərsləri Rusça keçirdik. Rus dili belə babət bilirdim. Məcbur elədi Rusça, elə Rusça dərs deyəsi oldum Rus məktəbinə. Sektor. Fəal idim. Rayon rəhbərlərinin xoşuna gəlmişdim. Şimdi fəal belə. Məni tez partiyaya keçirdilər. Yəni, bir ildən sonra məni orada seminar rəhbəri rayonda. Beləliklə, 3-4 ildən sonra 23-24 yaşında o böyük məktəbdir. Rus-Azərbaycan bölmələri var. Mən orada dərsəm dörü təyin elədilər. Mən də hamıdan kiçik idim. Bir 70 müəllimin ən kiçik də mən idim. Sonra bir 25-26 yaşında da məni orada direktor təyin elədilər. Beləliklə, mən orada başım qarışdı 7 il. Mən kənddə müəllim işləyəsi oldum. 28 yaşım olanda, ancaq mən fəlsəfəni yaddan çıxartmırdım. Kitaplar alırdım, jurnallar alırdım, daimi məşğul olurdum. Ki, mən mütləq qayıtmalıyam bu ixtisasıma. Həvəslənib işləyirdim uşaqlarla, belə mən də gənc yaşımda məktəbə rəhbər təyin eləmişdilər. Nəsə, bir 7 il işləyəndən sonra 28 yaşım artıq keçmişdim. Qəti qərara gəldim ki, gedirəm aspiranturaya. Hazırladım bütün sənətləri, göndərdim poçtana Moskvaya. Çox az müddətə, bir 15 gündən sonra cavab gəldi ki, siz imtihana buraxılırsınız,
sentyabr ayının birinden 30'una kadar size bir aylık əlavə məzuniyyət düşür. Getdim. Direktor işləyirdim məktəbdə. Getdim Moskvaya, bir yerə 3 adam ərzə vermişdi. Fəlsəfə tarixi ixtisas üzrə. Leningraddan bir qız idi. Kiyevdən, bir də mən. Kiyevdə gələn və mənim bütün göstəricilərimiz yeni gəlirdi. Yaşımızda da elə bir fərq yox idi. Stajımız var idi. Hazır fəlsəfə fakültəsi qurtarmışdıq. Qız birinci imtihandan yaxşı aldı, bizə müvəffəqiyyət arzu edib çıxdı, getdi. Qaldıq ikimiz, axıra finişə bərabər çıxdıq. Kimə versinlər üstünlüyü? SSR Elmlər Akademiyasının vice prezidenti var idi, Humanitar İctimai Elmlər üzrə Akademik Fedosiyev. O həm də fəlsəfə institutunun direktoru idi. Ona deyəndə bizi dəvət elədi, soruşdu oradan, buradan, dedi, ikisini də qəbul edirik, bir yer ayırırıq. Beləliklə, mən qaldım orada. Ömrümün bir az fasilələrlə 10 ili Moskva şəhərində keçdi. Mən namizədliyi də, bu doktorluq məsələsində hamısını həll elədim, doktor işimi də orada tamamladım. Doktorluqda Moskvada müdafiə edirsiniz. Hər ikisini mən o Moskvanın Lenin adına deyirdilər, mərkəzi kitabxanası, bu dissertasiyalarımı orada yazdım. Orada bərabər iş aparırdıq o Moskva Fəlsəfə İnstitutundan. Məni burada işə qəbul elədilər, akademik Fürüddin Köçərli, mən ona bu yaxınlarda rəhmətə getdi. Mən onu çox yad edirəm həmişə böyük ehtiramla. İmkan yarattı mən. Mən burada işə qəbul olundum. Ancaq müqavilə əsasında, aspiranturan qutaranda, namizətlik müdafiə edəndə Moskva alimlərindən birgə iş aparırdıq. Mən də gəlirdim ilin axırında burada hesabatımı verirdim. Arada bəzən lazım olanda gəlirdim. Bir 10 ili demək olar ki, mən Moskvada qaldım. Bu, orada qalmaq imkanım da var idi. Məni dəvət etdilər. Pedagoji institutda mən orada bir neçə il dərs dedim. Moskva indi pedagoji universitet deyirlər. Lakin mən nəsə məni çəkmədim orada daimi yaşamaq. Vətən çağırdı. Vətən çağırdı. İndi ailə hətta biraz gec quruldu. Mən artıq elmlər doktoruydum. 40-a yaxın yaşım var idi. 40 yaşında ailə qurdunuz da, deyəsəsiniz? Bir 39 yaşım var idi, 40-a yaxın idi. Mən artıq elmlər doktoruydu. Baxma, bəzilərimə deyirlər ki, o 7 ili kənddə müəllim işləməsəydin, 40-dan 7 çıxaq, 33-də doktor olaq. Dedim, yox. Bəlkə də şəhərlədə də olmazdım. Orada mən böyük bir məktəb keçdim. Həyat təcrübəsi. Mən orada özümü daha bir uşaq kimi yox, aspirantura gedəndə bir ağır bir adam kimi, bir belə... Bəzən deyirlərəşsən, deyir, cavan kimi aparmışsan özünü, bir yaşlı adam kimi özünü aparırsan. Demək, o həyat məktəbi məni özümü daha belə yığmaq, belə bir məsuliyyət hissini məndə artırırdı. Ona görə mən bu 9 ildə, 8-9 ildə mən hər iki dissertasiyanı qutardım doktorluq işində. Sonra qayıtdım, yenə də bura akademiyada işlədiyim. İndi rəhbər olduğum institutda. Sonra o Axundov adına Dillər İnstitutu var idi, onu ayırdılar 73-cü ildə. Xarici Dillər İnstitutu, Rus Dili və Ədəbiyyəti İnstitutu. Məni dəvət etdilər, mən də doktorluq müdafiə eləmişdim, 40 yaşına yaxın idim. Dəvət edərlər ora kafedrə müdürü. 30 ilə yaxın, indi Slavyan Universiteti deyilən yerdə mən kafedrə müdürü işlədim, orada mənim üçün bir doğma yerdir. Sonra mənə bura dəvət elədilər. Əvvəlcə mən razı olmadım, tərəddüd elədim. Akademiya direktor olmaq bu institutda. Sonra indi görünür, taliyyə də belə imiş. Mən 65 yaşında bura direktor olmaqdan imtina eləyəndən sonra bir 72 keçəndə hə dedim. Gəldim, razılaşdım. 3 institutu birləşdirmişdilər. Fəlsəfə və hüquq institutu. İctimai Elmlər üzrə İnformasiya İnstitutu, bir də Beynəlxalq Münasibətlər İnstitutu. İndi bunları bir yerə yığmaq, strukturunu düzəltmək, bir təcrübəli adam lazım idi. Görünür, bunu da nəzərə alıb, məni dəvət etdilər, mən də razılaşdım. Sizin institut, mənim fikrimcə, böyük institutlardan biridir. Bu dəqiqə hal-hazırda, akademiyada. Bəli. Çünki çox şöbələr var. Bu
humanitar ve ictimai elmlər bölməsini həm sayına görə, işçilərinin sayına görə, həm də ixtisasların sayına görə ən böyük institutdur. Və sobislərdə istiqamət məlumdur. Tutaq ki, Ədəbiyyat İnstitutu, qədim dövr, orta dövr, yeni dövr, əlaqələr, ya tarix. Bura çox mürəkkəb institutdur. Mən bu institutu qəbul edəndə hələ şöbələr müəyyənləşməmişdi, üç institut birləşmişdi, qarma qarışıqlıq idi. Hələ 10 il bundan əvvəl olan o ədəbi əlaqələr, Puşkinin tərcüməsi falan belə şeylər hələ orada qalırdı. Heç bura aidiyyəti olmayan ixtisaslar. Mən təşəkkür edirəm akademiyanın rəhbərliyinə. Mən hansı öz həmkarlarımla məsləhətləşdim, hansı strukturu, hansı şöbələrin olmasını lazım bildimsə də, demək olar ki, heç bir əlavə olunmadan belə də getdi. Necə? Demək, əvvəllər fəlsəfə və hüquq institutuydu. Var idi bir 8 fəlsəfə şöbəsi, bir dənə də hüquq şöbəsi. Özdə hüquq da adlanırdı. Orada da bir 12-13 adam idi, onda 4-ü laborant idi hüquq şöbəsində. Mən institutu qəbul edindən sonra belə qərara gəldi ki, fəlsəfə şöbələri 6 fəlsəfə şöbəsi kifayətdir. Və onların adında da bəzən yeniləşmə aparıldı. Müasir tələblərə uyğun adlar, əvvəlki adlardan. Ənənəvi şöbələr qaldı, fəlsəfə tarixidir, o elə də olmalıdır və s. başqa şöbələr. Hüquq, 4 hüquq şöbəsi. Məsləhət gördük və razılaşdılar və yuxarı qalxdıqca təsdiq olunuluna getdi. Fəlsəfə şöbələrindən başqa 4 hüquq şöbəsi. Tutaq ki, cinayət hüquq və prosesləri, mülk hüquq, konstitusiya hüquq, dövlət və hüquq nəzəriyyəsi, beynəlxalq hüquq şöbələrinin açılmasını lazım bildik. Birinci dəfə olaraq akademiyada, akademiya sistemində politologiya şöbəsi açıldı. Bunu lazım bildik. İndi bizim institutun ən böyük, sadəcə ən böyük şöbələrindən biridir. Beynəlxalq münasibətlər şöbəsi, sosiologiya şöbəsinin adı var idi, biraz məhdud idi, daha çox psixologiya orada üstünlüyündü bir yerdə. Psixologiya, sosial psixologiya, daha sosiologiya yaxın. Sosiologiya və sosial psixologiya şöbəsi, sosial fəlsəfə və başqa şöbələr. Və başqa şöbələr və beləliklə, institutda hal-hazırda 15 şöbə fəaliyyət göstərir. Görün, nə qədər ixtisaslar var burada. Təzə şöbə açmaq fikriniz varmı, Yusif müəllim, bu yaxınlarda? Xeyr, bu yaxınlarda təzə şöbə açmaq fikrimiz yoxdur. Nəyə görə? Çünki artıq bir neçə ay bundan əvvəl təzə şöbə açdıq. O, 3 il bundan əvvəlki struktura daxil etməmişdi onu. Ancaq bu iş gedişində mən gördüm ki, bir dinin fəlsəfəsi şöbəsinə ehtiyac var. Bu sayda işləyənlər var idi, səpələnmişdi. Müxtəlif şöbələr. Əsasən, fəlsəfə tarix şöbəsində, aksiologiya və insan antropologiya fəlsəfəsi şöbəsində, başqa yerlərdə var idi din fəlsəfəsi. Onları bir yerə cəmlədik. İndi düzdür, bu kadr məsələsində bir az qıtlıq var. Ancaq bunu başlamaq lazımdır. Bəli. Başlamaq lazımdır. İndi bu şöbə yeni yaranan şöbələ, 15-ci, 14 şöbə idi. 15-ci doldu dinin fəlsəfəsi şöbəsi. Beləliklə, bu institut çox sahəli, olduqca çoxlu ixtisaslar. Ancaq indi bunlar bir institutdadırlar, bir elmi şura fəaliyyət göstərir. Bütün məsələləri biz bir yerdə həll edirik. Əsas çətin məsələ bu müxtəlif ixtisasları bir əlaqələndirmə, koordinasiya düzəldi, bunları bir ümumi istiqamətə yönəltməkdir. Bu da sözdə elə asan gəlsə də, əslində bu çox mürəkkəb məsələdir. Fəlsəfə ixtisası üzrə bu ixtisaslaşmış disertasiya şurası artıq 2 ildir fəaliyyət göstərir. İndi dekabrın 15-də müddəti qurtarır başqaları kimi. Mən ümid edirəm, yenə də akademiyada belə bir elmi şura, müdafiə şurası fəaliyyət göstərəcək. Artıq tərkibi biz Ailə Atistasiya Komissiyasına təqdim eləmişik. Sonra burada sosiologiya bizdə çətinlik yaratdı. Sahib duran yox idi. Dünyada bu elm artıq belə özündə çox möhkəm yer tutan elmlərdən biridir. Sosiologiya. Müdafiə etmək üçün yer yox idi. Türkiyənin İstanbul Universitetində,
əsl Moskvada, başqa yerlərə gedirdi. Bu da çətinliklər əmələ gəlirdi. Ailə Atistiyası Komissiyasına da təşəkkür edirəm. Müraciət etdik ki, nəzəri sosiologiya, sosiologiya tarixini fəlsəfə ilə bir yerdə, bir elmi müdafiə şurasında bu ixtisası versinlər. İndi xeyli bu iki ildə bir 4-5 nəfər müdafiə eləyibdi sosiologiya ixtisası üzrə. Gələcəkdə indi sırf sosiologlar bu işə inşallah. Mən arzu edirdim ki, bu yaxınlarda nə vaxtsa da sizin institutda psixologiya şöbəsi ayrıca olaraq açılsın. O bizim məncə tamaşaçılarımızla ürəyindən olar, bəlkə də oradakı işçilərinizin də ürəyindən olar. Bu belədir məsələ. Hələ mən gənc vaxtlarımda, mən tələbəli illərimdə, 50-ci illərdə, hətta 60-cı illərdə psixologiya, o ümumi psixologiya fəlsəfə daxilində edirdi. Ayrı fakültet yox idi. Mən Moskvada təhsil alan vaxtı orada da psixologiya fəlsəfə fakültəsinin bir şöbəsi idi. Bir yerdə idilər. Lakin sonradan ayrıldı. Çünki bu elmlərdə bu inteqrasiyayla yanaşı birləşmə. Çünki inteqrasiya olmasa elm inkişaf edə bilməz. Xeyli müddət differensiasiya prosesi də getdi. Ancaq bu differensiyası deməkdir ki, bunlar tamam bir-birindən ayrıldılar. Psixologiya beləliklə xeyli ayrıldı. Sonra bu ümumi psixologiya, bu nəzəri, sırf nəzəri məsələlərlə məşğul olan psixologiya, məktəb psixologiyası, praktiki məsələlərlə bunlar bir yerdə fəaliyyət göstər. Nə qədər bir yerdə fəaliyyət göstərsə də, o ümumi psixologiya, onun o nəzəri sahəsi ilə gəlir fəlsəfələ, sosiologiyayla yaxınlaşır. Məsələn, sosial psixologiya elə bu sosiologiyadır və fəlsəfənin bu nəzəri hissəsindən belə qırılmaz sürətdə bağlıdır. İndi gələcəkdə mən çox xırdalamaq istəmirəm ixtisasları. Hələ bir yerdə fəaliyyət göstərir. O qrup putələşsin, böyüsün, artıq bir psixologiya elmlər doktoru fəaliyyət göstərir, dəvət elədim işləyir. Və bir neçə də elmlər namizədi olandan sonra bu elə mürəkkəb məsələ də öyle. Ola bilsin ki, gündəliyə gətirilə bu. İnşallah, inşallah. Deməli, biz sizin talih yolunuzdan biraz yayındıq. Keçdi, İnstitutun talih yolundan da danışdıq. İndi yenə də qayıdaq sizin talih yolunuza. Siz, yəni ki, Yusuf Məhəm, siz bayaq da qeyd elədiniz. Siz artıq ömrünüzün 73-cü ilindəsiniz. Qoy Allah Teala el eləsin ki, 73 ildə bundan belə yaşayasınız. Yəni ki, siz buna layiqsiniz. Yusuf Məhəm, bu yaşadığınız dövrdə heç negatif hallara rast gəlmişsinizmi? Və yaxud da gəlmişsinizsə, sizin reaksiyanız necə olub? Yox, negatif, mən çox geniş mənada götürsəm, bu bizim söhbətimiz uzana bilər. Sovet dövrünü repirəm. Mən özümlə əlaqədar, öz ixtisasımla, öz o elmi mühitlə əlaqədar mən istəyərdim bu məkanı biraz daraldam, yalnız özümə, özümün gördüyüm, özümün şahid olduğum. Məsələn, mən Moskvada aspiranturaya gedəndə artıq qəbul olunmuşam. İndi bunu şikayət gedəyilənmək kimi demirəm. İndi adı da yadımda qalıb. Mənə elə oldu ki, şöbə müdürü o fəlsəfə institutunda bir Çameryan familiyalı bir professor oldu. Çolak Aleksandroviç, yadımda qalıbdı. Gəncədən əslən olubdu, 18-ci ildən gedibdi. O açıq-açığına imtin elədi məndən. Direktorluğa dedi ki, mən Azərbaycanla işləyə bilməyəcəm. Niyə? Bu çox fasilə, bəhənə axtarıb. Fasilə olubdu, institutu qutarandan sonra filan. Onda bu sözü deyəndə mən o demonstrativ, belə nümayişkərənə həmən o Fedosevin yanında, akademik yanında mən bundan imtin elədim. Həmin adamla dedim, belə adamla mən işləyə bilmərəm. Görün, bu milli ədavətə gətirir, nəyin üstə belə. Mən üzünə dedim, o çox özünü itirdi, o gözləmir ki, mən belə cəsarətlə reaksiya edirəm. Mən şöbəmi dəyişdilər, keçdim başqa şöbəyə. Ancaq yadımda qaldı bu. Sonra həmişə rast gələndə bu belə mənim yan keçərdi məndən. Mən olan yerdə dayanmırdı. Yaşlı adam idi. Sonra bir də mən nədə rast gəldim? Yəqin ki, Yusuf mənim, o sizdə özünə rəqib görürdü. Bəlkə də ona görə. Ola bilər. Ola bilər. Ancaq daha çox mənə gəlir ki, onun o daxilində olan
o nifrət xəbisliyi, millətpərəsi, millətpərəsi, şovinist əhvar ruhiyyə ola biz. Bu daha çox mənə gəlir ki, ola. Sonra bir misal da çəkim, çox olubdu. Bu 80-ci ildə artıq mən o Slavyan Universitetində professor, kafedra müdür işlədiyim dövrüydü. Mənim bu akademiyanın elm nəşriyyatında bir kitabım çıxdı. İslam və müasir Türkiyənin ictimai fikri. Rusça, Azərbaycanca buraxmadılar ki, pan-türkist deyərlər, nə deyərlər. Sonra Moskva rəy verəndən sonra işte, Rusça, İslam yapşesini, Mısır Savremenli Turci bu adda çıxdı kitab. Kitab iri idi. Həcmcə böyüydü. Bir 20 çap vərəqi. O vaxtı çap həddindən artıq çətin idi. Bəli. Bir belə samballı məqalə çıxanda sevinirdik. Elmlər doktoru. Bəli, bəli, bəli. Ha. Bu kitabı dedilər ki, yox, 20 çap vərəq olmaz, 10 çap vərəqinə indir. Mən də hayfım gəldi. Bu çox çətinliklə mən işləmişdim. 300-ə qədər türk mənbələrindən, bütün o türk alimlərini tapıb, bu SSR bu SSR-nin mərkəzi kitabxanası Lenin adına, indi Rusiya Federasiyasının mərkəzi kitabxanası adlanır. Çox kitablar alırdı. Mən inandırım ki, dünyanın bəlkə də ən böyük kitabxanalarından biriydi. Tutaq ki, mən Türkiyədə məşğul idim, istəyir bu kitabı yazırdım. Cümhuriyyət, Milliyyət qəzeti və başqa qəzetlər 3 gündən sonra orada olurdu. Bir SHA yazırdılar, böyük Speschran, xüsusi saxlanma yeri. Kitabları, türk alimlərinin kitablarını ora qoyurdular, alırdılar. Mən orada bu türk alimlərinin kitablarla tanış oldum. İndi iniş il İstanbul Universitetində olanda, keçən onların yaşlıların bəzilərindən orada tanış oldum və o kitablarını oxuduğum adamlarla. Mənə dedilər, azaltıs bunu, yarı yendir. Mən də hafifim gəldi, o qədər onların fikirləri var idi, stat gətirirəm, Rusa tərcüm eləmişəm, türkdən, Rusya, əziyyət çəkmişəm, mən öz sözlərimi ixtisar elədim. Öz izahlarımı. Orada çoxlu türklərin sözü. Bir də bir ildən sonra Pravda qəzetində mən indi yeni çıxan kitabımda burada bir kitabım çıxım, onu mən yeniləşdirdim o türk fikir tarixi haqqında mülahizələr. Nizami Cəvər sağ olsun bunu sponsorluq elədi, elmi redaktorda oldu bu kitabı bırak. Burada yazıram mən. Burada da. Pravda qəzetində bir məqalə çıxdı. Böyük bir məqalə, onun bir sütunu mənim həmən kitabıma tənqidinə həsr olmuşdu. Bu 37-38-ci il, bu çox evdə də narahatçılıq yarandı. Şimdi görəsən bunun axırı nə olacaq? Axırda da deyir bu müəllif elə bil ki, türkləri təbliğ edir. Ki, verdiniz, bəyək mən dedim ki, onları çox saxlamışdı. Bəli, bəli. Və axırıncı ittihamı yazır ki, sinfi mövqeyi müəllifi məlum deyil. Vay, vay. Bu çox ciddi ittiham idi. Olduqca. Belə xeyli belə söz söhbət oldu. Çox yaxşı ki, belə 81-ci il idi. Mən belə güman edirəm ki, artıq 82-ci ilə keçmişdi, 83. Belə bu söhbət davam edir mənim haqqımda, partkomu. Mən belə hesab edirəm ki, ümumilli liderimiz Heydər Əliyevin mərkəzi komitədə, politbüroda olmağı mən belə ben daxildə mən belə bir intuitisiyam, mən belə deyir ki, mən ixlas edən oldu. Bu hal da mənim həyatımda bir bu o dövrün ağır bir izini buraxdı. İzini buraxdı. Elə xırda işlər olubdu, işdə falan da. Ancaq mən ümumiyyətlə mən elə həyatımdan narazı adam deyiləm. Baxmayaraq ki, çox kasıb ailədə böyümüşəm. Biz çox belə anam tamam savadsız idi. Atam az savadlı olsa da çox maarifpərvər adam idi. Bəyək dediyim kimi qəzetlər oxuyurdu. Ancaq maddi cəhətdən sıxıntı çox çəkmişik. Ancaq mən görünür atam bizi belə həmişə nikbin. Mən belə hesab edirəm ki, nə üçün bu mən ona bu maddi sıxıntılar mənə heç vaxtı mane olmayıbdı. Mən həyata nikbin baxmışam. Bəli. Məndə ciddi, belə dərin bir inam var Allaha. Həmişə olubdu bu. Hətta o ateizmin tüğyən elədiyi vaxtda da, çünki atam dindar adam olubdu. Hətta namaz qılanda xəlbətdən namaz qılırdı ki, qoy onu qonşu görməsin. Həmə elə gəlir ki, mənim bu həyatın o çətinliklərinə, belə çox asanlıqla belə bu çətinlikləri keçməyim, o bariyerləri ötməyim, belə həyata nikbin baxmağım
Yəqin ki, atamın o təsirindən olubdur. Bəli, o Allaha inamlı olmağından. Bəli. Bəli. Yusuf bəy, siz bayaq qeyd edirdiniz ki, siz 39-40 yaşlarında ailə qurmuşsunuz. Moskvada ailə qurdunuz, yoxsa burada ailə qurdunuz? Burada. Burada ailə qurdunuz. Necə orada ailə qurmurdunuz? Bax, ondan biraz daha. Orada çox, Moskvada bu məsələ çox asan ola bilərdi. Mən nə isə, məni o mühit, o həyat tərzi, ona görə yox ki, mən bəyənmirəm onları indi. Bəlkə də mənim belə bir dindar ailədən çıxmağım. Ancaq mən həmişə müasir olmuşam, müasirliyə meyilli olmuşam. İndiki bu yaşımda da mən həmişə bu yeniliyə çox çevik münasibət, reaksiya verirəm. Lakin məni qayn eləmədi onlar o həyat tərzi. Gəldim, indi öz millətimizdən, özümüzdən olan. İndi mənim həyat yoldaşım şərşünaslıq, milli elm, biz bir binada işləyirik indi. O vaxtı da bir binada işləyirdik. Hələ orada tanış olmuşdunuz da siz? Orada tanış olduq. Orada tanış olduq. Şərşünaslıq İnstitutunda Ərəb filologiyası üzrə mütəxəssisdir. 1964-də Şərşünaslıq fakültəsini bitirəndən elə orada işləyir. Elə laborantlıqdan, kiçik elmişçilikdən. İndi orada böyük elmişçi vəzifəsində işləyir. Elmlər namizəddir. Bir evladımız var, qızımız var. Belə. Deməli, deməli, sizin həyat yoldaşınız Zemfira xanım da sizin yenə də həm fikrinizdir, ondan sonra necə deyim sizə, eyni sahəyə qulluq edirsiniz. Yəni ki, ziyalı ailəsiniz. Təbii, elmi işlə məşğuluq içimizdə, elmi pedagoji. Mən ömrüm bu, başqa işlə mən məşğul olmamışam. Bəs qızınız necə, Yusuf müəllim? Qızımız o qədər elmə maraq göstərmirdi, özü dində akademiyada işləyir. İndi bəlkə də eləyəcəkdir, indi deyə bilmərəm. İxtisası nədir Yusuf müəllim qızınızın? İngilis dili. İngilis dili üzrə. Tərcüməçiliklə məşğul. Sizin uşaqlıq dostlarınız olubmu? Təbii, təbii olubdur. Onların bir hissəsi müəllim işləyir, bir hissəsi rəhmətə gedibdir. Ancaq mənim ən çox dostluq elədiyim, məndən də 4-5 yaş böyük olan, o bayaq adını da çəkdiyim Murad Vəkilov olmuşdur. İndi onun evlatları da var, uşaqları Qazaxda qalıbdır. Biz çox yaxın olduq, sonra da nisbətən cavan vaxtında 55-56 yaş olanda rəhmətə getdi. Ondan həddən artıq yaxın olduq. O, məktəbdə oxuduqlarımdan indi də ünsiyyət saxladığım, yaxınlıq elədiyim var. Bakıda onlardan yoxdur. Gəncədə Qazaxdadır. Elmi dərəcəsi olanlar var, müəllim olanlar var, mühəndis olanlar var. Burada başqa dostlarım, yeni dostlarım, ali məktəbdə oxuyanda. Məsələn, filosoflardan, tanınanlardan bir qrupada bir oxuduğumuz, 5 il bir yerdə təhsil aldıqlarımızdan artıq 4-ü elə bizim institutda işləyir. Zümrüt Quluzadə, bizim fəlsəfə tarixçisi, görkəmli alim, Solmaz Rıza Quluzadə həmin orada fəlsəfə tarixi orta əsrlərindən məşğuldur. Universitetdə İzzət Rüstəmov, professor fəlsəfə üzrə bir yerdə oxumuşdu. Adil Axundov adında bir aparıcı elmişçi bizim institutda işləyir. Alim ətəblərdə bir ilkəsi var. 24 nəfər biz o qrupada, fəlsəfə qrupasında qutardıq. O 24 nəfərdən 16 nəfəri sonradan elmlər namizədi, elmlər doktor oldu. Bizim qrupadan olan 22 nəfər axıra çatdıq. 22-sindən 16-sı elmi dərəcə aldı, ali məktəblərdə, akademiyada fəaliyyət göstərdi. Maşallah. Yusuf müəllim, siz bayaq qeyd elədiniz ki, siz müasir insansınız və müasirliyi həmişə qəbul edirsiniz. Bugünkü müasirliyə necə qiymətləndirirsiniz və bugünkü müasirliyi qəbul edirsinizmi? Mən onu qəbul etməliyəm və etməsəm, onda mən daha mühafizəkar, bir konservator, bir adam olaram. Həyat dəyişir, inkişaf edir. Bəzən mənim takçılarımdan belə sual verən də var. İndi onlardan adını demək istəmirəm, bir də xatirinə dəyər ya dəyməz. Məndən soruşdu ki, bu sirri bizə öyrət görək,
yüksək elmi dərəcəsi olan mənim həmkarlarımdandır. Nə üçün deyir, sənin təfəkkürün belə çevikdir. Əvvəlcə bu sual mənə qəribə gəldi. Dedim, məgər mənim təfəkkürüm çevikdir, mən həmişəki kimiyəm mən. Mən özümdə bunu xüsusi bir dəyişiklik hiss eləmirəm. Görünür kənarda, o dedi, yox, özün bilmirsən, kənardan bu görsənir bu təfəkkürün çevik olmaq. Onda mən belə bir cavab verdim ona. Və yenə də o fikrin üstündəyəm. Dedim, əgər bir idmançı, idmanla, peşəkar idmançı məşğul olmayanda, arada fasilə verəndə, o, deyirlər, formadan düşdü. Bəli. Bir də o bərpa etmək, mən dayanmamışam. Mənim təfəkkürüm daimi işləyibdir. Mən elə gün olmur ki, ən yorğun vaxtı, işdən, gərgin vaxtı, evə qayıdın, heç olmasa bir 3, 4, 5 saat mən yazı pozuna məşğul olmayım. Mən burada bir sir görmürəm, ancaq səbəbini bunda görürəm ki, mən dayanmamışam. Odur ki, o zamanın çağırışına da mən cavab verirəm və yazılarımda da bu özünü göstərir. Məsələn, mən yazılarımın, tədqiqatlarımın bir hissəsi tutaq ki, bu orta əsr fəlsəfə tarixinə aid olur. Məsələn, bu yaxınlarda çıxan, yəni bir 3-4 il bundan əvvəl, Mövlana Cəlaləddin Ruminin sufilik fəlsəfəsi. Bəli. 2 il mən çox belə gərgin vəziyyətdə bunu işlədim. Bir 500 səhifə alamışdı, böyük yazını oxumurlar. Birtəhər bir 250 səhifəyə bunu yerləşdirdim. Yəni, onu da qeyd edək ki, bu kitablar, stolun üstündə görünən kitablar sizin bayaq qeyd edirdiniz ki, 3 ilin içində, son 3 ildə yazılanlar. Son 3 ildə çıxan kitablar. Məsələn, bu, mən müqayisə üçün dedim, bayaq o müasirlik. Bəli, bəli, bəli. Məndə belə bir işləmə metodikası var özüm həyatımda. Özüm hiss eləmədən bu əmələ gəlibdir. 3 il, 2 il gərgin işləyəndən sonra bu yeknəsəklik elə bir ki, məni yorur. Qurtardım, tamamladım. Və bu mövzunu mən davam elətdirmirəm. Bundan sonra mən gəldim müasir dövrdə qloballaşma, sivilizasiyaların dialogu, bir 10-12 məqalə, böyük həcmli məqalələr yazdım. Sonra virtual reallıq, məkən-zaman problemləri, indiki müasir bu texnologiya, informasiya texnologiyası vəziyyətində. Mən bunlarla məşğul oldum, tamam başqa bir şey. 2 il o məsələlə gərgin məşğul olandan sonra yenidən bir də qayıtdım. Məsələn, bu kitabça Əbu Həfs Ömər Sührəverdinin təsəvvüf fəlsəfəsi. Bir də sufizmdən yazdım. Bu yaxınlarda bir 3-4 gün bundan əvvəl əmələ gəldi. Keçən il fəlsəfənin əsasları kursunu tamam yenidən işlədim. Bunun Ruscadı, Aslov filosof Azərbaycan dilində də. Və müasirlikdən ən son, daha bunlar deyim, Türkiyə haqqında yazdığım siyasi hüquq təlimlər tarixini Respublikada məndən başqa yazan yoxdur. Ümumi dünya. Hüquqçular da əvvəlcə dedilər ki, bunu filosof nə, siyasi, indi bunun yeni nəşrini hazırlayır. Siyasi hüquq təlimlər tarixi. Allah qoysa bir iki aydan sonra o da çıxacaq. Zbigniew Bjezinski'nin Bjezinski ilə qiyabi diyalog. Beynəlxalq münasibətlər sistemində hamşır rolu. Sufizm hara, bu hara. Bunu tez Rus variantını da hazırladım. Rol, Sışav, Sistemi, Meznarod Xatnaşin. Möhtərcədə də yazdığım Zbigniew Bjezinski ilə qiyabi diyalog. Bu Azərbaycan variantı. Bəli. Qiyabi diyalog. Mən onun kitabını oxudum bu yaxınlarda. 2004-cü ildə bu kitab Amerikada İngilisində çıxıb. Rusiyada çox operativ şəkildə həmin ildə Rus tərcüməsində bunu buraxdılar. Kitabın adı belədir. İndi Azərbaycanca deyirəm onun tərcüməsində. Seçim. Dünya hökmranlığı və yaxud qlobal liderlik. Güclüyəm ki, evim belə istəyir. Demokratiyanı ixrac etmək olar. Ancaq mən bu fikri inkar edirəm. Bjezinski-də mən qeybi dialoga girdim. Burada da yazıram ki, əvvəlində mən oxuyandan sonra bu kitabı bir də hələ qədim dövrün, antik dövrün böyük filosofu Platonun məharətlə istifadə etdiyi dialog. Çünki o dialoglarda mənə ən çox xoşuma gələn Platonun dialoglardır. O janra, dialog janrına müraciət etdim. Və bu ən yeni məsələlər. Hal-hazırda dünyada, Evraziyada baş verən hadisələr. Mən çox məsələlərlə Bjezinski-lə razı olmuram və onunla dialog aparıram. Və əgər ingilis dilini bilsəydim, yaxşı
deyirlər o rus dilini yaxşı bilir, səfirlikdən elə dedilər, mənim üçün rus dilini yaxşı bilir. Mən ondan canlı diyaloga da bu məsələdə gedə bilərdim və onu inanıram ki, mən çox asanlıqla bu mövzuda ondan diyaloga girə bilərdim. Bu da ən yeni. Bəli. Tələsirdim ki, bu kitab deyə çıxsın, çünki bugün gedən məsələdir. Bəli. İndi mən şöbələrimizdə hesabat gedəndə beynəlxalq münasibətlər və beynəlxalq hüquq şöbəsinin biraz zəif oldum, mən narahat oldum, o şöbə mənim təşəbbüsümlə yaranıb. Bəli. Dedim, sizin işinizi mən görürəm. Siz yazmamısınız, ancaq mən sizin əvəzinizdə beynəlxalq münasibətlər sistemində Abşin rolunu yazıram. Olmaz. Bəli, bəli. Gəncləri mən tənbih edirəm. Oxuyun, öyrənin, məşğul olun. Mən istəyirəm bir, elə bir, heç olmasa bir iz qoyam ki burada. İndi mən 70 yaşını keçmiş adamam. İndi mən gələcəyə, perspektivə baxıram. Ki bu institusiya olsa mənim bir xidmətim olsun. Bir, burada bir elə struktur düzəldim, elə bir istiqamət eləyək ki, bu gənclərimiz bəli, gələcəkdə bəli. İnkişaf edə bilsin. Bəli, inşallah. Yusif müəllim, təbii ki, bu kitablar gərgin əməyinizin nəticəsidir. Gecə gündüz yəqin ki, siz işləyirsiniz. Heç sizin boş vaxtlarınız olur mu, Yusif müəllim? Məndən soruşurlar bəzən, tələbələrim soruşur, sonra bu müxbirlər müraciət edirlər. Olursa da nə ilə məşğul olursunuz? Bax, əsas budur. İndi mən elə o suala cavab vermək istəyirəm. Mənə bu sualı verirlər ki, bir qəbul olmuş söz var, belə deyirlər, ingilisdən keçib bütün dillərə hobbi nədir məşğul. Mənim hobbim budur. Uşaqlıqda da. Mənim ən çox sevdiyim iş, boş vaxtında da oxumaq, mütaliə eləmək. Nisbətən gənc olan vaxtlarda xoşum gəlirdi poeziyadan, bu bədii ədəbiyyatı çox oxuyurdum. İndi sizi inandırır. Qanaqlı olasınız, poeziyanı sevməyəsiniz bu günahdır. İndi də sevirəm. Burada bir şəkillərdən axtardım, tapa bilmədim. Onda hansı şairləri sevirsiniz əsas? İndi bu, mən bura şəkillər yatırmışdım. Daha ayrı şəkili tələsik oldu, yadımdan çıxmışdı. Bura gələndə seçdim, onu tapa bilmədim o şəkili. Ancaq bir xeyir işində, bu toyda olanda Hüseyin Ariflə bizim şəkilimi çəkmişlər. Mənim bu Qazax şairlərindən, Qazaxlı şairlərdən, şübhəsiz ki, Səməd Vurğun o sözsüz şeirlərindən mən bəlkə bir saat, saat yarım mən əzbərdən deyə bilərəm. İndi də. Hüseyin Arif mənim ən çox, mənim belə sevdiyim və həyatda da, bax, məraq ki, məndən bir 7-8 yaş, 10 yaşa yaxın böyüdü. Ünsiyyətdə olduğum, çox yüz dəfələrlə bir yerdə olduğum böyük şairlərdən hesab edirəm. Onun sağlığında biz o qədər də ona qiymət, mən belə hesab edirəm, qiymət vermədik. Mənə elə gəlir ki, gələcək tədqiqatçılar ona qiymət verir. Ona xüsusi qiymət verir. Bəli, bəli, mütləq. Başqa şairlərimiz də çoxdur, mən sevirəm onları. Yusif müəllim, insanlarda ən çox qiymətləndirdiyiniz xüsusiyyətlər hansılardır? İnsanda ən çox, mən fikirləşmədən, çünki bu suala mən hazıram. Ən çox mənim insanda qiymətləndirdiyim xüsusiyyətlərdən birinci yerdə çoxdur. Mən saya bilərəm, 5-10 dənəsi. Səmimiyyət. Səmimi olan insan işlərində, hərəkətlərində də düz olar. Yalancı olmaz. Humanist olar. O səmimiyyəti mən bunun hamısının əsasında görürəm. Səmimi insan bütün sahələrdə müsbət insan ola bilər. Səmimiyyəti mən birinci yerə qoyuram. Və bəlkə bu səmimiyyətdən də daha qüvvətli, daha əsas Allaha inandı. Əgər Allaha bütün varlığınla, sözün həqiqi mənasında inanırsanız da, səmimi də olacaqsan, düz də olacaqsan, humanist də olacaqsan və s. Ancaq elə belə həyatı götürəndə, praktiki tərəfini, məsələni götürəndə səmimiyyəti mən birinci yerə qoyuram. Yusif müəllim, öz taleyinizdən razısınızmı? Razıyam. Razıyam öz taleyimdən. İndi bəzən deyiləşin, bu qədər yaşadığım mən nə gördüm ki, mən elə fikirləşmirəm. Demək, Allah bu ömrü mənə veribdir. Və mən bu ömrü də yaşayıram. Bu ömrü şərəflə yaşamaq.
düz yaşamaq, insanlara xidmət etmək, insanları insanlara kömək əli uzatmaq. Mən bunu söz gəlişi demirəm. Məni yaxından tanıyan insanlar, mənlə bir yerdə işləyən insanlar bilirlər ki, mən bu sözümdə də səmimiyəm. Bu həyat üçün demək belə olmalı idi mənim. Niyə razıyam mən həyatımdan? Ona görə ki, mən bilə-bilə heç kimə, heç vaxt nə qısqançılığa görə, nə paxıllığa görə, nə qibdəyə görə mən pisliyə eləməmişəm, mən heç kimə mani olmamışam. İndi insan peyğəmbər deyil. Allah bir peyğəmbər, axırıncı peyğəmbər, Məhəmməd peyğəmbəri seçibdir. Bəli. Onun hədislərində də var, soruşamdakin səhv etmişsinizmi? O deyir, peyğəmbərlik adı gəlməyənə qədər olubdur. Bəli. Mən insanam, sadə insanam. Əlbəttə, mənim səhvlərim olubdur. Əgər mən biləndə ki, mənim bu səhvim kiməsə də ziyan gətiribdir, mən peşmançılıq hissi keçirirəm. Və o adamlar indi bəlkə də təsadüfən qulaq asanlar olacaqdır. Onların içərisində də beləsi olubdur. Mən biləndə ki, mənim o hərəkətim, o sözüm kiməsə də, kimisə də xatirinə dəyib və kiməsə ziyan gətirib, mən peşmançılıq hissi keçirirəm. Onu tapsam əgər o adamı və axtarıram, tapıram, mən öz təəssüfümü və lazım olsa üzr istəməyi də mən bacarıram. Və ona görə mən razıyam ki, mən düz yaşamışam. Bəli. Mən uşaqlığımdan indiyə qədər yadıma gəlmir ki, mən kiməsə də pis mənada qibdə eləyəm. Qibdə elədiyimə görə ona mani olam. İmkan əlmə düşündə ona bu olmayıbdır. Bunlar olmadığına görə mən həyatımdan razıyam. Mən ailəmdən razıyam. Mən işimdən razıyam. Baxmayaraq ki, işimdə həddən artıq çətindir. Bəli. Bura mürəkkəb yerdir. Mən hətta bu mürəkkəblikdə də bir harmoniya axtarıram mən. Burada da özüm üçün bir müsbət bir cəhətlər axtarıram. Çünki siz filosofsuz, Yusif müəllim. Yəni ki, doğrudan da bu xeyirxah əməlin sahibi olmaq hər işə nəsib olmur. Məhz sizə nəsib olub. Sizin işlədiyiniz institutda olduqca gənc mütəxəssislər var. Bax, onlardan da biz eşitmişik ki, bütün gənclərə siz həmişə daim təmənnasız yardım edirsiniz, köməklik edirsiniz, onlara düzgün yol göstərirsiniz, onlara dəstək verirsiniz. Bax, bunun üçün də sizi istər gənclər, istək orta nəsil hamısı sevirlər, Yusif müəllim. Azərbaycan Milli Elmlər Akademiyasının 60 yaşı tamam oldu. Və bu 60 illiyi akademiyanın təntənəli qeyd olundu. Mən akademiyada işlədiyim fəxr edirəm. Bu elm ocağı və akademiyanı uğurlarına sevinirəm. Və inanıram ki, akademiya hələ çox böyük işlər görəcəkdir. Və bununla əlaqədar bir məsələni də mən demək istəyirəm. Həm də mən rəhbərlik etdiyim institutun 60 yaş tamam oldu. Böyük filosofumuz Heydər Hüseynovun təşəbbüsü ilə 1945-ci ildə yaranıbdır. Və institutun da 60 illiyini biz təntənəli qeyd etdik. Böyük bir elmi konferans keçirdik və institutumuzun 60 illiyinə həsr etdiyi o konferansı. Və inanıram ki, bizim institutda gələcəkdə daha böyük uğurlar qazanacaqdır. İnşallah. İnşallah, elə bu münasibətlə də istər institutunuzun, istərsə də Azərbaycan Milli Elmlər Akademiyasının yubileyə münasibətlə də biz də sizi təbrik edirik Space Tel Radio şirkətinin adından. Qoy sizin bu zəhmətiniz heç vaxt itməsin. Elə siz bir axsaqqal kimi o institutdan Allah sizi əski eləməsin, Azərbaycan Milli Elmlər Akademiyasından əski eləməsin. Qoy sizin üzünüzdəki o nur, həmməşə Allahın nuru qoy üzünüzdən əski olmasın və siz buna layiq insansınız. Və mən Tale Yolları proqramının adından, Yusif müəllim, bütün əməkdaşlarının adından sizə öz dərin minnətdarlığımızı bildiririk və sizin doğum gününüzü təbrik edirik. Sizə uzun ömür, can sağlığı arzulayırıq. Allah sizin o bircə balanıza xoşbəxtlik nəsib etsin. Nə deyirəm? Çox sağ olun. Bütün yaxşılar sizin olsun. Çox təşəkkür edirəm bu qədər səmimi arzulara görə. Mən də sizə uğur arzu edirəm. Bütün bu zəhməti olan bu çəkilişdə, bu heyətə mən uğur arzu edirəm, xoşbaxtlıq arzu edirəm, müvəffəqiyyət arzu edirəm. Bütün səmimi qəlbimdən gələn arzu edirəm. Çox sağ olun.
Çox sağ ol. Biz də 4-cü mikrorayonda yerləşən Sevməni Gül mağazasından sizin xanımınıza, Zemfirə xanıma bax bu gül hədiyyəsini veririk Tale Yolları proqramının adından. Çox sağ ol. Sağ ol. Sağ ol. Çox sağ ol. İndi isə növbəti həftə üçün ulduzların vəd etdiklərini sizin nəzərinizə çatdırıram. Görək, üzümüzə gələn həftə üçün ulduzlar bizə nələr vəd edirlər. Beləliklə, Qoç bürcü, sağlamlığınızda problemlər yarana bilər. Bu sizi rahat buraxmır. Amma üzünüzə gələn həftə bu problemlə məşğul olmağa vaxtınız olmayacaq. Ailə qayğıları sizin üçün bütün vaxtlarınızı əlinizdən alacaq. Çox fikir etməyin, evdə problemlərinizi yoluna qoyan kimi özünüzlə məşğul olun. Ən uğurlu gününüz cümə axşamıdır. Buğa bürcü. Buğaların payına problemli həftə düşəcək. Ailə qayğıları ilə yaşayan buğalar bir qədər narahat günlər keçirəcəklər. Lakin yaxın insanların dəstəyi onlara çətinlikləri dəf etməyə şərait yaradacaq. Həftənin sonunda dincəlmək vacibdir. Kiçik yığıncaq keçirilib, əziz insanlar dəvət olunarsa, həftə doğrudan da uğurlu həftələrdən biri sayıla bilər. Ən uğurlu gününüz bazardır. Əkizlər bürcü, bu həftəni konfliksiz keçirməyə çalışın. Sizi qıcıqlandıracaq məqamlardan çalışın, bir qədər uzaq olasınız. Boş vaxtınızı sevimli məşğuliyyətlərinizə sərf edin. İdmanla məşğul olmağa üstünlük verin. Sağlamlıq insan üçün ən əsas meyarlardan biridir. Odur ki, sağlamlığınıza diqqət yetirin. Ən uğurlu gününüz çərşənbədir. Xərçək bürcü, bu həftə sizə nə uğur, nə də uğursuzluq vəd etməyəcək. Siz adi heç bir hadisə ilə yadda qalmayan həftə yaşayacaqsınız. Çalışın günlərinizə maraq gətirin, dostlarla görüşün, qonaq qəbul edin, valideynlərinizə baş çəkməyi də unutmayın. Ən uğurlu gününüz cümədir. Şir bürcü, bu həftə nəzərdə tutduqlarınızın bir qismini həyata keçirə biləcəksiniz. Lakin sizi əlavə xərclər gözləyir. Bir qədər yığımcıl olun. Bu həftə dostlarla görüşmək üçün ən yaxşı vaxtdır. Vədləşib köhnə tanışlarla bir ziyafət təşkil edin. Bu sizin əhval ruhiyyənizə daha da müsbət təsir göstərər. Ən uğurlu gününüz şənbədir. Qız bürcü, bu həftə qızlar üçün əsas sürprizlər həftəsi olacaq. Lakin bu sürprizlərin nədən ibarət olduğunu heç kim bilməyəcək. Gözlənilmədən baş verəcək xoş hadisə qızların həyatında əsaslı dönüş yarada biləcək. Ən uğurlu gününüz cümədir. Tərəzi bürcü, tərəzilər yaxın günlərin çəkdikləri qayğılardan bezmək həddinə gəlib çatacaqlar. Ruhdan düşmək kimi halla üzləşməyəcəklər. Hisslərinizi cilovlamağa çalışın. Unutmayın ki, həyatda hər vəziyyətə rast gəlmək olar. Çətin məqamlardan çıxmağı bacarın. Bu işdə sizə yaxın dostlarınız mütləq kömək edə biləcəklər. Ən uğurlu gününüz o bazardır. Əqrəb bürcü, bu bürcdən olanlara məsləhətim odur ki, yarımçıq qoyduqları işləri nəhayət ki, sona çatdırsınlar. Dincəlmək üçün verdikləri fasiləyə son qoyub nəzərdə tutduqları layihələri həyata keçirsinlər. Çünki bu həftə onlar üçün ən əlverişli və ən uğurlu həftələrdən biri hesab oluna bilər. Ən uğurlu gününüz çərşənbədir. O xatan bürcü, bu həftə yaradıcılıqdan bir qədər uzaq olun. Çünki istədiyinizi əldə edə bilməyəcəksiniz. Fikirlərinizi toplamaq üçün özünüzə vaxt verin. Düşüncələrinizi səhmana salın və yeni qüvvə ilə işə başlayın. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Oğlaq bürcü, bu həftə səhhətinizdə bəzi problemlərlə üzləşəcəksiniz. Özünə müalicə ilə məşğul olmayın. Sizə kömək edə biləcək yeganə şəxs yalnız və yalnız həkim ola bilərsiniz. Onun məsləhət və təyinatlarını qulaq ardına vurmayın. Əks halda ciddi ziyanını hiss edəcəksiniz. Ən uğurlu gününüz bazar ertəsidir. Dolça bürcü, maliyyə problemləri ilə bağlı heç bir çətinliyiniz olmayacaq. Əksinə, sizdən təcrübəli insanların məsləhətinə qulaq assanız, sizə xeyir gətirəcək layihəyə qoşula biləcəksiniz. Ən uğurlu gününüz cümə axşamıdır. Balıqlar bürcü, bu həftə sizin həyatınızda gözlənilməz hadisə baş verməyəcək. Özünüzü nəyin isə baş verəcəyinə hazırlamayın. Həyatınızın sakit axarını boş xülyalara pozmayın. İcraçı mütləq işlərinizi axıra çatdırın.
ve yeni təşəbbüslərinizi gələn həftələrə saxlayın. Ən uğurlu gününüz çərşənbədir. İstəkli tamaşaçılar, bununla da ulduzların vəzifələrini mən sizə çatdırdım. Lakin unutmayın ki, aydan da, ulduzdan da, günəşdən də yüksəkdə yalnız və yalnız Ulu Tanrı diyanır. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. Verişimizin sonuna gəlib çatdıq sevgili tamaşaçılar. Ayrılmaq istəməsəm də verişimizin vaxtı tamam oldu. Məni sizdən ayıran cəmi bircə həftədir. Lakin gələn həftənin bazar günü maraqlı bir taliyyə yolunu sizin diqqətinizə çatdıracaq. Odur ki, bugün sizinlə xudafisləşirəm. Sağ olun, sağlıqla qalın. Qoy taliyyə yolunuz açıq. Bəxt ulduzunuz parlaq olsun. Qismət olsa gələn həftənin bazar günü görüşərik inşallah.